İt hücumlarından necə qurtulmaq olar? 1. Əgər it sizə hücum etmək istəyirsə, qaçmayın. Sadəcə olaraq hərəkətsiz qalın. 2. Heç vaxt sizə hücum etmək istəyən itin gözlərinə baxmayın. O yoxmuş kimi davranın və qollarınız yanınızda olsun. Tərkəz etdirməyin. 3. Əgər yanınızda uzun sov nəsə varsa, itin başını qaçdırmaq üçün uzaq məsafəyə atın. 4. Əgər gördünüz bunlar işə yaramadı, it sizə yeni hücum etmək istəyir, o zaman onu yüksək səslə qovun. 5. Bu axırıncı məsləhət də işə yaramadısa, it yenə hücum etmək istəyirsə, bu vaxt ağır zədə almamaq üçün həyatı bölgələrinizi qoruyun.